Könlü güzel könüllülerle burada görüşeceğiz Rogi Switch'te çay donaklığı. Aysel Aytaç, gençkenler utansın, sipariş edilmiş her şeyi. Buralar keseceğim. Ya çünkü bunların vlogu yoktu, bize hiç kim okumaz ki bana. Kimse geldi. Tapşırmışız ki ancak tarifin etkili. Her il August ayının birinci haftası diye bir haftası. Yıllar bakıya çekmeye olur. Story çekmeye olur. Elbe almak olur. Hamza'ya bakır. Yoklayak. Biz kızlarla könüllü. Nece diyelim onlara? Könlü güzel könüllülerle burada görüşeceğiz Rogi Switch'te çay donaklığı. Hamza birinci özüm gelmiş. Hediyelerimiz de var. Necə maraqlı, birinci dəfə də gəlirəm. Yam yam yam. Yam yam. Yam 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 yam. Bunlar bizə hədiyə vermişdilər. Evdə heyət evdə qonaqlar var idi. Yedilər. Tez qutardı. Yaxşı ki, mən də yedim dadına baxdım. Səsimi şişməyəcək, mahnı qoyacağam üstünə. Zarafat elədin. Gözlərdə piroqlar belə. Cüv, cüv, cüv. Bundan götürəydi onda. Aysel Aytaç. Gecikənlər utansın, sipariş eləmiş hər şey. Aytacan Aysel'i gözləyirik, vaxtdan səbərli istifadə edirik, suallar verdik, cavablar verdik. Nə gözləyirik? Dadlı şeylər gözləyirik. Gözləyirik başımıza qatırıq söhbətlər. Sual gəldi ki, elə bir şey varmı ki, Almanya'da, Azərbaycanda daha yaxşıdır. Azərbaycanda yaxşıdır ki, burada qohumlar, dostlar var. Almanya'da da var, qohumlar yoxdur. Dostlar var, amma mənimlə gənclər adlaşarsınız ki, 25-30 yaşdan sonra olunan dostluqlar qeyb səmimi və səthi deyil, sadəcə onlar başqa dostluqlardır. Biri var sənin, sənlə məktəb dostları, universitet dostları, məhlə uşaqları, onlarla sənin tam başqa xatirlər bağlayır. İzqoy. Ay, sağ ol. Yəni, bu müqayisə olmaz, olmaz bir şeylərdir də, Azərbaycandakı bu cür mənəvi şeylərdir, Almanya'dakı. Yəni, Azərbaycanda bu mənəvi bağlılıq çox daha ağır gəlir. Almanya'ya qəbul olundu universitetə və çox düşünürdü ki, getsin, getməsin. Hamınız burada yok. Bir tane siz yoksunuz. Ha, yani.
Ateşten haberim yok, herhalde sahtesin ayağı. Ben de çürüyorum. Çürüyorum. Bir de işte yani çekimsel arasında şeyleri. Tam mı gözü açık olabilir? Aa yok, dağılmayıp yedi. Blinçikli tort. Şokoladlı tort. Həftə sonu cheat day. Sağlam qidalanmaq əladır, amma həftə sonu gərək özünə biraz pauza verəsən. Dedim mən, razılaşdı qızlar. Nigar təkrarla, hələ axırada çatmamışdı. Çox maraqlı bir fikir deyirdi Yaponlardan. Aha, Yaponlarda belə bir atalar sözü var ki, sən əgər o problemi həll edə bilirsənsə, onun üzərində düşün günən, yəni fikirləş, öz gücünü ona sərf edə bilən. Amma əgər o problemi həll edə bilmirsənsə və artıq onun bir nəticəsi vardır, sən yəni keçmişə dönüb onu yenidən düzəldə bilməyəcəksənsə, onun üzərində düşünməklə, heç fikirləşməklə. Artıq olduğu kimi bırax onu. Olduğu kimi bırax və gələcəyi haqqında düşünürsən. Onun yəni uşağı da elə. Uşağı da elə. İzini batırıbsa heç bir şey etmək olmayacaq. Yəni qışqırmaqla uşağın üstünə və ya danlamaqla. Bu adam hələ ana deyir ha. Görürsüz? Belə suba izləyicilərimiz var. Bir də mən dünən ağlıma anekdot düşdü. Az qala çəkməyəcəydim. No çəkim. Deməli, Moğa Nəsrəddin, bəlkə bilirsiniz, uşağın əlini verir hansısa bir vazanı, sınan bir nəysə, bir dənə şillə vur uşağa, deyir, get, apar. Cəmat da baxır, deyir ki, niyə bunu vurdun ki? Deyir, birdən yolda vurub sındırandan sonra mən onu döyəndə gecə olacaq axı, iş işdən gizləcək də, əlbəttən vururam. İndi mən demirəm uşaqları bıraq, amma uşaq hər nə eləyibsə, artıq işdən keçəndən sonra onu yəni şiddət göstərərək cəzalandırmağın nəsə bir mənası var. Timboli bilə-bilə eləməyibsə, bax, sənə mənim cəhizim idi. Onu sındırdım, bunu elədim. Tori çox şey sındırır. Bu ona elə gəlmir ki, mən sındırıb qurban olamı, birini də alaram. Yox, əlbəttə, hamı pis olur. Amma bu artıq sındı. Sən bunu istəsən də moment kleyinlə də olsa çox eybəcər cəhsinə zərbə edirsin. Amma o uşağın vurulan o zərbə, onun üzərinə qışqırmaq. Timboli yenə. Timboli, onun üzərinə necədir? Yazın aşağıda. Hətta? Yox. Həmişə hardansa bir dənə dilçi çıxır, gedib tapır, yaxşı bir söz yazır. Onun görə siz yazın. Timboli. Timboli, hə. Deməli, Timboli onu bilə-bilə eləməyibsə. Yəni, bu belə alınır da, təsadüfən alınır. Məsələn, indi insan ona şey eləsə, eləsən, məsələn, biz onu... Təksə, mən danışmıram. Biz onu bilməyəcəyik. Məsələn, böyük insan olsa, biz ona bir şey deyə bilmək yaxa. Hətta, məsələn, böyük insanla bilməyəcəyik. Yeni mövzu. Amma uşağın yazığın dili yoxdur deyə və yaxud da o öz haqlarını görsüz daha bir subay izləyicimiz döz maraqlı maraqlı fikirlərə. Bax ona görə də Almaniyada uşaqlar siz yiyin mən danışım. Ona görə də Almaniyada uşaqlara hər tərəfli izah eləyirlər ki, hər hansı şey olanda ki, hər danışqına görə İmən bir deyirəm, bax uşaqlar, məsələn, belə sitələmək olmaz da, uşağın beyninə sitəsiyyən olur. Yəni, uşaqla danışmaq lazım, nə olur, bir ilmi günlüyüdür də, o da eşidir, başa düşür. Anası kitabdan. Və anası, məsələn, də tələsib, qonaqlığa gedənlərə deyirəm, sən o təlaşı uşağın yanında eləmək, başqa otaqda, o təlaşı eləmək. Yaxşı ki, bunların vlogu yoxdur, bizə heç kim oxumazdı, bana. Mən çürütmürəm, kimsə gəldi. Salam. Çox hoş etdim. Kimdi bu? Sən kimsən? Sən kimsən? Sən elə bir məqamda gəldin, çıxdın. Elə söhbətin üstünə, hə? Söhbət yox, biz çəkiliş aparırıq. Və hamısı düşdü. Salam. Hanı Tori? Tori yadındadır? Hə? Yadındadır? Dünən xeyr, mən sizə qonaq gəlməmişdim. O Liya idi. Oyuncaq üstündə mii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 
Sizi verim sen yapma. Çok sağ ol. Hadi sabah. Balcı balcı şeyler, üstüne kıymetleri yazın. Şu an stop edeyim. Hadi stop edeyim. Onu koy, orada bile çeksin ha. Karim. Hoşçak koyak. Hoşumuza gelsin. Ey, hoş kafaya gelin. Kitaplar yok. Daha çok yakışır. Nasıl sıçmış?
Adam ne qədər düşər. Gələn kimi dedi ki, deyirəm ki, çəkiliş eləmişik bir yandan, böyük şey eləmişik. Deyir, qızlar öz təsadüfdən dedilər. Mən deyim, aha, yox, onun işini başmışıq. Təsadüf başmamış. Şirin yeyelim, şirin konuşalım. Elə söz yoxdur, bilirəm. Tavras bu arada bir şey super. Möhtəşəm, gözlədiyimizdən daha çox. Tapşırmışıq ki, ancaq tərifini efirə verəcək. Efirə. Çox edilər ki, bezirdi Instagram. Adam Instagramdan bezir, sosial medyadan. Adam sosial medyadan elə belə bezmir. İnsan olmadığı kimi görünməkdən bezir. Yəni, imkan verin öz uşağımı. Yəni, imkan verməsə də deyəcəm, onu da. Öz uşağımı istədiyim kimi adlandırır. Bax, belə tip iradə qabılırım. Amma sən əgər xidmət təklif edirsənsə, öz də ödənişli, sən mütləq və mütləq qarşı tərəfin istər iradını, təklifini, gələcək üçün bir fikrini konstruktiv nəzərə almalısan. İlk dəfə qoşulduğum könüllü bir işi idi ki, həyəcanlanmadan bir şey bitirə bilmədim. Könüllü yoxsa? Amma o birisilərdə konusunda çox həyəcanlı. Ay, bunu belə eləməsin belə, amma bir dəfə həyəcanlı çox sadə. Bunu belə eləyərsən, bax da, öyrənəcək bir dəfə belə, çox rahat belə. Ay, ən əsasın, güzəl rahatlaşdıran oyundur. Səni böyük çox sıxmadın. Olmalı bu. Elə, olmaz. Zaten müəşkətin çıxı bu insan, onu yaxşı yaxşı deyəndə, o dərk edəcək bu məsələti. Amma nə qədər ki, ona stres yük qoysan çiğinlərdə, o səfirməkdən qorxur. Ancaq ona fikirləşir ki, amamın gidib şaşınmayım. Şaşacağım, məsələn, fidan xanımın gözündən düşəcəm, və yaxud da kimsə mənə gəlib söz deyəcək, və yaxud da ki, irad bildirərlər mənə, gəlib bəlkə mənə çağırmam. Bizə çəksən? Hə, baxım. Əla, hə, çəkmişsin. Uy. Çox zəhmətə gərək sizi yubanımıza deyil. Hər şey əla. Ofisi tərəfə gətirəm, çox əla. Sağ olun. İnşallah yenə görüşərik. Çox xoş gəlmişsiniz. Elə xoşunuza gəlib, çox istəyir. Bizim evdə qonaqlar var idi, mən balımda oturuyam qonaqda. Bu da qoymuşam da, sadə bir insan kimi qonaqlarına, məni görməyə gəlirlər, gəlirlər, qonaqlar. Gəldim, gördüm, yaxşı ki, çox taxtıblar mənə. Ondan sonra mən deyiləm, axı mənə deyilər, çox qonaqda qonaqda qonaqda. Orada başqa şiniyyət evlərində dediyim ara, yaxşı, pozaram. Biz doğum etkilə var idi, ona için baxmadım. Normalda, amma o bəhlərlə, mən məkəlmədə gəlir. Şəxsən, mən onlarınkini bəyənmirəm. Yəni, qalmaq da, anam da qalqdı ki, mən bir şey deyim. Saxlayam özümüz üçün, qonaqlar eşitdi. Kimə deyim? Ona, deyəm, deyəm, deyəm. Kim dəyəm, deyəm, deyəm. Sənə deyim, hamısını, yarısını. Cuman. Çəki sən bizi. Hə. Sənə göstərilmədi. Bunu verə bibiyə. Birini bibiyə, birini anaya. Bunları verək, bax, bu su içindir, bu üz maskası sənə verir. Sənə o köşəcək. Bu da sizə söz verdiyim vitamin. Bana bu sənin də amma. Mən bibiyə sən gələcəksən. Aycan. O nəzədir. Bu bir sənədir, bu lövhədir. Nini, gör. Bu sən ki, mağın olacaq, nə bas edirsən? Bak, yaxşı. Açın görəsən, yoxsa heç açın. Həli, gəl, açın, bax. Dinlən, çox sağ ol. Qucaq var, qucaq var. Bir dənə. Öp də, öp də bir dənə. Açın, yemiyisə. Oy, hadi qızım, hadi şey açı var. Yes. Bak, ödə şeylər bir anısın. Əsas mənəvidir. Əsas mənəvi dəyəri var. Okey, hədiyyələr. O, təltif edirləri. Biz zətlər Burada kim geçenekli? Göster bakıyor. Geçenekli.
sonra o da böyle de geçenki. Çünkü böyle güldü. Ondan sonra breastfeeding action. Aha, mən hələ dinlə bilmirəm ki, mən başa düşməmişəm nə danışırsan. Deməli, The World Alliance for Breastfeeding Action bu beynəlxalq təşkilatda qurulub. UNICEF ilə və digər beynəlxalq qurumlarından işlədilə bilər. Bunlar ildə hər il breastfeeding ilə bağlı dünyanın hər yerində layihələr eləyirlər. Və bunların proqramı görürsüz burada strategiyalar falan var da. Bu BMT-nin strategiyasına, gələcək strategiyasına uyğun planlardır. Sən də baxmayan adam, sən də bax. Siz bunu dəfədə qoşuldunuz. Heç bunu hiss etmirəm ki, bu nə səbəb, mən bunu hiss edirəm ki, bu nə səbəb, harici bir şeydir. Çox güzel, çox sevindim. Heç gözləmirdim, deyəsən. Çox sağ olun ki, heç bir şey. Amma o nə səbəb, bu olaraq. Executive Director, qolu uzadı hər şeyi. Bizim də belə bir şeyimiz var, görürsünüz. Deyəsən Azərbaycanın. Heç nə diqqətsiz və heç bir əziyyət nəticəsiz qalmır. Halbuki sən nəticəni fikirləşməyə çəkmişsin. Hə, heç bir gözlənti yox idi da, bilirdiniz. Yox. Amma mən bilirdim. Ayta çəkildi çatdıracaq. Ayta, səninkini ən gözəl şəkildə sənə çatdıracaq. Əvvallah, çox gözəl. Kim sevinir? Yatsın aşağıda. Gələn qalmış daha böyük edir. Mütləq, mütləq. Hər il. Hər il avqust ayının birinci həftəsi.